Tərtər rayonu Şıxarx qəsəbəsindən olan şikayətçimiz qaynar xəttimizə yaşadıqları problemlə bağlı video göndərib. O bildirib ki, həyat yoldaşı Novruz Hacıyevə məxsus fərdi ev Vətən müharibəsi günlərində düşmənin mərmi hücumu nəticəsində yararsız vəziyyətə düşüb. Bununla bağlı təyin edilmiş komissiya evin bərpasına qərar verib, vəziyyəti aktlaşdırıb. Bundan sonra başlayan tikinti işləri nədənsə 2 aydır yarımçıq qalıb. O vaxtdan ailə həyətdə qurulmuş çadırda yaşamağa məcburdur. Qalmışıq çöllərdə, bax, bu gündədir, ayın, oyun, hamı düzlərdə, hamı darmadağın olub. Erməni qıran qırılıb, dağdan dağdıq. Bax, belə bu gündədir. Bax, belə yar, yarımçıq qoyub. Çıxıb gediblərik, belə alançıqda yaşayırdım, həmən alançıqda külək uçurub, bax bu formu. Uçurub qalmışıq çöllərdə, bax, belə, bax belə gündə yaşayıram, ümumiyyət. Bir maraqlarını görəm, bizim bu evi niyə tikmirlər, niyə iş eləmirlər. Vəziyyətin nə yerdə olduğunu öyrənmək üçün Tərtər rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Bizdən araşdırma üçün vaxt istəyən qurum rəsmisi tikinti aparan iş icraçısı ilə danışandan sonra açıqlama verdi. Bildirildi ki, evin tikintisində iş icraçısı ilə ev sahibi arasında bəzi anlaşılmazlıqlar yarandığı üçün işə fasilə verilib. Lakin onların göstərişi ilə elə bugündən iş davam edəcək və deyilən anlaşılmazlıq aradan qaldırılacaq. Deyilənlərin nə dərəcədə doğru olduğunu isə tamaşaçımızın bizə göndərəcəyi növbəti videodan biləcəyik. Mövzu diqqətimizdədir.